Xəbər verdiyimiz kimi, aməkdar artist Tünzalə Əliyeva yenidən xəstəxanaya yerləşdirilib. Axşam.azın məlumatına görə, Topuş Baca ləqəbli aktrisada yenidən bəd xəstəliyi şiş aşkarlanıb. Hazırda xəstəxanada müalicə alan Tünzalə Instagram hesabında fotosunu paylaşaraq bu sözləri yazıb: "Verdiyin və vermədiyin hər şeyə görə sənə həmd olsun Rəbbim. Dualarınıza ehtiyacım var." Xatırladaq ki, bir müddət əvvəl aktivsa xərçəng xəstəliyindən əməliyyat olunmuşdu. Ardınca 38 limfa vəzindən nümunələr götürüldükdən sonra onda yenidən şiş aşkarlandı. Allah şəfa versin.